Rusiya sülh məramlarının müvəqqəti nəzarətində olan Azərbaycan ərazilərində faydalı qazıntı yatağları, xüsusilə Qızıl Bulaq, Qızıl və Dəmirli Mis Molibden yatağlarının qanunsuz istismarına etiraz olaraq ekofəallar və qeyri-hökumət təşkilatları təmsilçiləri Laçın yolunda aksiyanı 13-cü gündür ki, davam etdirir. Bu səhərdə Beynəlxalq Qızıl Xaç Komitəsində məxsus 3 avtomobil aksiyanın təşkil olunduğu ərazidən maniyəsiz keçib. İndi biz Şuşaya bağlanırıq. Etiraz aksiyasından ən son məlumatları əməkdaşımız Elnur Tofiq bizimlə birbaşa bağlantıda çatdıracaq. Elnur, sabahın xeyir, ən son informasiyaları sənin eşitmək istərdik. Buyur. Salam, sabahınız xeyirli olsun. Biz əsli və bizi izləyən tamaşaçılarımızı artıq 13 gündür aksiyaların davam etdiyi yerdən, daha doğrusu Laçından Xankəndinə gedən yolun məhz elə Şuşa şəhərindən keçən hissəsindən salamlayırıq. Bəli, bugün artıq 13 gündür ki, ekofəallar, ictimai fəallar, ümumiyyətlə könüllü gənclər bu ərazidə, ərazilərimizə törədilən terrora yox deyirlər və burada dinç aksiya reallaşdırırlar və geridə qalan gecə boyunca da bu aksiya davam etdi. Fasiləsiz olaraq burada şüarlar səsləndirildi. Artıq səhərin ilk saatları da hava şaxtalı olmasına baxmayaraq elə həm Xankəndinə gedən istiqamətdə də və digər Laçına gedən istiqamətdə də dinç aksiya davam edir. Bildirim ki, bugünün ilk əsas məlumatı ondan ibarət oldu ki, biz geridə qalan 13 gün boyunca hər gün bunun şahidi olurduq və qeyd edirdik ki, bu yol bağlanmayıb və humanitar məqsədlər üçün yolda hərəkət yəni açıqdır. Yəni elə az öncə də Xankəndi istiqamətindən Laçın istiqamətinə 3 beynəlxalq qırmızı xaç komitəsinin avtomobili heç bir maniyə olmadan keçdi və biz diqqət etdik ki, həmin avtomaşınların birində bir mülki qadın və qucağında uşaq da var idi. Yəni burada heç bir maniyə olmadı, hətta sloganlar belə, şüarlar belə səsləndirilmədi və bu bir daha onu deməyə əsas verir ki, dinç aksiya yalnız tələblər irəli sürür aksiya iştirakçıları və bu tələblər nədən ibarətdir? Məsələn, ərazilərimizdə törədilən ekoloji terror sonlandırılsın və ərazilərimizdə olan təbii yataqlarımız talan edilməsin, qarət edilməsin və bu yol vasitəsilə Ermənistana və digər ölkələrə daşınmasın. Və aksiya iştirakçılarının əhval-ruhiyyəsinə də toxunmaq istəyirəm. Və ötən gecə də burada musiqilər səsləndi, aksiya iştirakçıları şüarlar səsləndirdilər, rəqs etdilər və gecə bağlantımızda da bunu sizə biz göstərdik və bu dəqiqələrdə də bu dinç aksiya davam edir. Yalnız onların bir dediyi var, dünya ictimaiyyətini də onlara, aksiya iştirakçılarına dəstək verməyə çağırırlar və tələblərinin yerinə yetiriləcəyi günə qədər burada dayanacaqlarını bildirirlər. Bizdən hələlik bu qədər, sözü yenidən sizə buraxırıq. Elnur, minnətdarıq məlumatlara görə. İzləyicilərimizə də qeyd edək ki, bizimlə birbaşa bağlantıda əməkdaşımız Elnur Tofiq idi.